بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين أما بعد أم birinci kardeşimiz tebriz için dua ederek dedi ki Bârek Allahu leke ve bârek aleyke ve cema'a beynekuma fî hayrin. Allah Azze ve Celle sizi bereketli eylesin, üzerinize bereket yaptırsın ve aranızı hayırla cem etsin. Allah Azze ve Celle bu düğünü, bu kebini, bu evliliği dünyaları ve ahiretler için mübarek, bereketli bir evlilik etsin. Bundan sonra tarih boyu beşeriyet yarandığı günden beri insan evladını daim düşündüren bir şey olur. Allah Azze ve Celle'nin özlerini yarattığına itikad eden, inanan insanları daim bir şey düşündürüp ki Allah bizi ne için yarattı? Allah bizi ne için dünyaya getirdi? Ve insanı bu sual daima narahat edir. Daima bunun üzerinde düşünür. Bazıları doğru cevabı tapmadıkta özlerine teselli olsun diye bir növ müxtelif versiyalar, müxtelif cevablar hazırlayırlar. Ki bu cevabların heç biri əslində Allah Azze ve Celle'nin insanları yaratmaqdaki gayesi, məqsədi deyil. İnsanlardan bir çoxu belə düşünür ki, Allah bizi yaradıb ki, quraq, yaradaq, inkişaf edək. Halbuki bu gaye deyil. Əgər Allah qullarını, insanları qurmaq, yaratmaq, tikmək üçün yaratsaydı, onda insanların heyvanlardan bir fərqi qalmazdı. Çünki heç bir heyvan özünə nəsə qurmadan, tikmədən yaşamır. Heyvanlar da özlərinə ev tikirlər, yuva tikirlər və orada yaşayırlar. Bəzilər düşünür ki, Allah bizi çoxalmaq üçün, törəmək üçün, övlad sahibi olmaq üçün, övladları böyütmək, başa çatdırmaq üçün yaradıb. Təbii ki, bu da doğru cavab deyil. Çünki belə olsaydı, yenə də insanların heyvanlardan bir fərqi qalmazdı. Əksinə, bu məsələdə heyvanlar insanlardan daha insaflıdır. Çünki bütün heyvanlar öz balalarını böyüdürlər, boya başa çatdırırlar, onların tam sərbəst hərəkət edəcəyi vaxta qədər yetişdirirlər. Halbuki insanların bir qismi heç öz övladlarını böyütmürlər, atırlar küçələrə. Əgər cavab bu olsaydı, məqsəd bu olsaydı, insanlar da əksinə, heyvanlar insanlardan daha üstün olardı. Bəziləri hesab edir ki, Allah bizi 5 günlük dünya üçün yemək, içmək, keyf etmək üçün yaradıb. Halbuki bu, Allah Azze ve Celle yaraşmayan bir sifətdir. Allah əsla boş-boşuna heç bir şey yaratmaz. Əksinə, bu insana belə yaraşmır. İnsana belə nəyisə boş-boşuna düzəltmək, nəyisə boş-boşuna yaratmaq yaraşmaz. Bir insana deyildikdə, sən falan şeyi nə üçün düzəltmirsən, desə ki, elə-belə boş yerə o insanı hamı qınayar. Deyək ki, bunun ağlı yoxdur, heç bir şey üçün nəsə yaradır. Halbuki Allah Azze və Cəllə kamildir. Allah Azze və Cəllə nöqsansızdır. Əsla boş yerə heç nə yaratmaz. Və Allah Azze və Cəllə qullarını yaratdı və səbəbini də insanlara bildirmək üçün, qullarına bildirmək üçün kitablar nazil etdi, peyğəmbərlər göndərdi. Və bunun cavabını Allah Azze və Cəllə nazil etdiyi Quran-ı Kərimdə bəyan etdi. Allah Azze və Cəllə Zariyat Suresi 56-cı ayda buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər. Mənə heç bir şeyi şərik qoşmadan, ibadəti yalnız mənə yönəldərək mənə ibadət etsinlər deyə yaratdım.
Allah Azze ve Celle kullarını yaratmağın məqsədini bu ayədə bəyan edir. Ki, insanların düşündüyü kimi boş-boşuna yaradılmadık. Allah Azze ve Celle buyurur ki, اَيَحْسَبُ الْاِنْسَانُ اَنْ يُتْرَكَ سُدَى Yoxsa insan hesab edir ki, başı boş bırakılacak, biz onu boş yere yarattığımızı, başı boş terk edeceğimizi mi zannedir? Allah Azze ve Celle bizi yaradı ve bizi başı boş bırakmayıp, bize emirler ve qadağalar, kitabları ve peygamberleri vasıtasıyla emirler ve qadağalar gönderir. Ki bu emirleri yerine getirdiğimiz zaman, Allah Azze ve Celle'nin rızası, bu emirleri pozduğumuz zaman neticesi Allah Azze ve Celle'nin gazabıdır, azabıdır. Ve Allah Azze ve Celle bu emir ve qadağaları öz kitabında beyan edip, Resulları vasıtasıyla gönderdiği kitablar vasıtasıyla beyan edip. Ve buyurdu ki, Allah Azze ve Celle buyurdu ki, kulları yalnız mənə ibadet etsinler diye yarattım. Bəs ibadet nedir? Eğer Allah Azze ve Celle bizi yalnız ibadet için yaradıbsa, onda ibadetin ne olduğunu biz bilmeliyiz ki, Allah Azze ve Celle yaraşan şekilde ibadet edək. Yine de ibadet hakkında insanlar müxtəlif fikirlerdedir. Bəziləri hesab edir ki, ibadet elə sadəcə yaxşılıq etməkdir. Bəziləri hesab edir ki, ibadet elə ancaq sadəcə namaz qılmaqdır, oruç tutmaqdır. Bunu etdin, səslənin vəzifən bitdi. Halbuki Allah Azze ve Celle yine de öz kitabında ibadetin ne olduğunu birçok ayetlerde beyan edir. Allah Azze ve Celle buyuruyor ki, اُدْعُونَ اَسْتَجِبْ لَكُمْ اِنَّ الَّذ۪ينَ يَسْتَكْبِرُونَ عَنْ عِبَادَتِي سَيَدْخُلُونَ جَهَنَّمَ دَاخِرِينَ Mene dua edin ki, ben de duanızı kabul edim. Duanıza cevap verim. Mənə ibadet etməyi özlərinə sığışdırmayanlar zəlil olaraq cəhənnəmə daxil olacaqlar. Allah Azze ve Celle ayədə duanı ibadet adlandırdı. Demək ki, ibadətli növlərindən biri də duadır. Duanı yalnız Allah'a yönətmək, yalnız Allah'tan istəmək, istədiyin şeyi yalnız Allah'tan istəmək, Allah'a şərik qoşmadan, Allah'ın yarattıklarına yönelmeden, ne bir ölüden, ne bir diriden, ne bir qəbirden, hiçbir şeyden tələb etmeden, yalnız ve yalnız Allah'dan istemek, Allah'ın gayesi olan ibadettir. Kullarını yaratmaqdaki ibadettir. Yine Allah Azze ve Celle, Kur'an-ı Kerim'de qurban kesmeyi ibadet adlandırdı. قُلْ اِنَّ الصَّلَاتِ وَنُسُكِ وَاَحْيَيَ وَمَمَتِ لِلَّهِ رَبِّ الْعَلَمِينَ De ki, benim namazım da, kurbanım da, hayatım da, ölümüm de, alemlerin Rabbi Allah içindir. Kurban da, namaz da, hayat da, ölüm de yalnız Allah Azze ve Celle içindir. Ona göre Allah Azze ve Celle emretti ki, kurbanı, kestiğiniz kurbanı yalnız Allah için kesesiniz. Qurbanları qəbirlərin üstündə yox, qurbanları kiminsə şərəfinə yox, qurbanları hansısa batil bayramlar şərəfinə yox. Yalnız Allah Əzə və Cəllənin rızası üçün Allahın əmr etdiyi şəkildə kəsəsiniz. Kim bunlardan bu ibadətlərdən birini Allahdan qeyrisinə yönəldərsə, Allah üçün yox, hər hansı bir qəbir başında, hər hansı bir kəsin şərəfinə, hər hansı bir məqsədlə cinlər üçün, ölülər üçün kəsərsə, artıq Allah Azze ve Celle'den qeyrisinə ibadət etmişdir. İbadətin növünü Allahdan qeyrisinə yönətmişdir. Bununla İslam dinini pozmuşdur. İslam dindən çıxmışdır. Yenə Allah Azze ve Celle Quran-ı Kerimdə hökümü, əmir və qadağanı ibadət adlandırır. Allah Azze ve Celle buyurur ki, İnil hukmu illə lilləh Əmrə ən lə təəbudu illə iyyəh Hökum vermək, əmr etmək, qadağan etmək yalnız Allah'a aiddir. Allah yalnız özünə ibadəti əmr edər. Hökum etmək, qanunlar qoymaq, əmrlər etmək, qadağanlar etmək yalnız qulları yaratdığı üçün Allah'ın haqqıdır. Qullar heç bir şey yaratmağa qadir olmadığı üçün heç bir kəsin üzərində də hökumranlıq haqqı yoxdur.
Heç bir kəsin üzərində özündən qanun qoymaq, insanları bu qanunlarla idarə etmək haqqı yoxdur. Əgər bir qul bir canlı yaradıbsa, bir məxluq yaradıbsa, ona hər hansı bir şeyi əmr edər, hər hansı bir şeyi qadağan edər, halal və haram edə bilər. Amma yaratmaq da, əmr etmək də Allaha aid olduğu üçün Allah Əzə və Cəllənin haqqıdır. Ki, yalnız Allahın əmr etdiklərini yerinə yetirmək, Allah Əzə və Cəllənin qadağan etdiklərindən çəkinmək. Kim Allahın əmr etdiklərini, Quran-ı Kərimdəki əmrlərini yerinə yetirməzsə, əksinə Allahın kitabından başqa bir kitablara tabi olarsa, Allahın kitabına deyil, başqa yazılmış qanunlara, uydurulmuş qanunlara tabi olarsa, o qanunları özünə hökm seçərsə, o qanunlarla həyatını idarə edərsə, bu Allah Əzə və Cəllənin göndərdiyi İslam dinindən çıxmışdır. Kim Allah Əzə və Cəllənin haram etdiklərini özünə haram etməzsə, Allah Əzə və Cəllənin qadağan etdiklərini özünə qadağan etməzsə, əksinə, başqa qadağalarla Allahdan qeyrisinin uydurduğu, özündən uydurduğu, qanun halına saldığı başqa qadağalarla insanları idarə edərsə, o qadağalarla oturub durarsa, həyatını onunla təzimləyərsə, artıq Allah Əzə və Cəllənin nazil etdiyi İslam dinindən çıxmışdır. O nə qədər namaz qılsa da, oruç tutsa da, ibadət etsə də, Allah Əzə və Cəllə ibadətlərində şərik qoşarsa, Allah Əzə və Cəllə duasında şərik qoşarsa, namazında şərik qoşarsa, Allaha deyil, Allahdan qeyrisində dua edərsə, Allahın deyil, Allahdan qeyrisinin hökmlərini, qanunlarını özünə qanun edərsə, onun etdiyi əməllərin heç bir faydası yoxdur. Allah Əzə və Cəllə buyurur ki, Fəriqan hədə, fəriqan haqqa aleyhumud dalələ. Bir firqə hidayət oldu, bir firqə isə zəlaləti haqq etdi. Hansı firqədir zəlaləti haqq edən? O kəslər ki, şeytana tabi oldular, Allahı yox, şeytanı özünə dost etdilər, özlərini isə haqq üzərində olduğunu zənn edirlər. O kəslər ki, özlərini doğru yol üzərində olduğunu, İslam üzərində olduğunu, müsəlman olduğunu zənn edirlər, halbuki Allah Əzə və Cəllənin nazil etdiyi kitabı bir dəfə də oxumayıblar. Allah Əzə və Cəllənin kitabındakı əmirləri özlərinə əmr etməyiblər. Allah Əzə və Cəllənin kitabındakı vaciblərlə müxatab olmayıblar. Allah Əzə və Cəllənin haram etdiklərini özlərinə haram etməyiblər. Bunlar nə qədər İslama müntəsib olsalar da, nə qədər özlərini İslama nisbət etsələr də, onların İslamdan heç bir nəsibi yoxdur. Çünki Allah Əzə və Cəllənin qullarını yaratmaqda, insanları yaratmaqdakı yeganə məqsədi yalnız tövhid ilə, tövhid ilə Allaha ibadət etməkdir. Bəs nədir tövhid? Hansı ki, Allah Əzə və Cəllə buyuruyor ki, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّةٍ رَسُولًا اَنِ اَعْبُدُ اللّٰهَ وَاجْتَنِبُ الطَّاغُودِ Biz her bir ümmətə, her bir qövmə rasul gönderdik. Nə üçün? Peyğəmbərlər gönderdik. Nə üçün? Allah'a ibadet etsinlər, tağutdan çəkinsinlər deyə. Bütün rəsulların göndərilmə səbəbi, bütün peyğəmbərlərin gəlmə səbəbi, kitabların nazil olma səbəbi qulların yalnız Allaha ibadət edib, Allahdan qeyri ibadət olunan, Allahdan qeyri dua olunan, Allahdan qeyri qurban kəsilən, Allahdan qeyri hökm qoyan, qanun qoyan bütün sistemlərdən, qanunlardan, hamısından çəkinmək, uzaq olmaz, onların küfr olduğuna etiqad etmək, rəsulların göndərilmə səbəbi budur. İnsanlar zənn edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin göndərildiyi qövüm, kafir bir qövüm, Allaha inkar edən bir qövümdür. Əksinə elə deyil. Allah Əzə və Cəllə peyğəmbərləri Allahı təsdiq edən bir qövüm üçün göndərib. Allah Əzə və Cəllə buyurur ki, قُلْ لِمَنِ الْعَرْضِ وَمَنْ ف۪يهَا اِنْ كُمْتُمْ تَعْلَمُونَ Sən onlardan soruş, peyğəmbərinə əmr edir, sən o kafirlərdən soruş, göylərdə, yerdə, onların arasında olanlar kimindir? سَيَقُولُونَ لِلَّهِ Onlar mütləq deyəcəklər ki, Allahındır. قُلْ مَنْ يَرْزُقُكُمْ مِنَ السَّمَاءِ وَالْأَرْضِ
اَمَّنْ يَمْلُكُ سَمْعَ وَالْاَبْصَارِ وَمَنْ يُخْرِجُ الْهَيَّ مِنَ الْمَيْتِ وَمَنْ يُخْرِجُ الْمَيْتِ مِنَ الْهَيِّ سَيَقُولُونَ لِلّٰهِ De ki göğden size ruzi yetiren, göylerden ve yerden size ruzi yetiren kimdir? Gözlere, kulaklara sahip olan kimdir? Diriden ölü, ölüden diri çıkaran kimdir? Onlar mütlak diyecekler ki Allah'tır. Bəs onlar Allah'a tasdik eden bir göğüm idisə, Mekke müşrikleri, Peygamberin gönderildiği bir göğüm, Allah'a tasdik eden, Allah'ın varlığını kabul eden, əksinə sədəqə veren, oruç tutan, zekat veren, qurban kesen bir göğüm idisə, Allah ne için bu göğümə bir Peygamber gönderdi? Ne için Allah Azze ve Celle o göğümə Rasul gönderdi? Rasul da onların kafir olduğunu dedi. قُلْ يَا اَيُّهَا الْكَافِرُونَ لَا اَعْبُدُ مَا تَعْبُدُونَ De ki, ey kafirler, ben sizin ibadetliklerinize ibadet etmerem. Bugün insanların sehvettiği, yanıldığı nokta burasıdır ki, insanlar elə zannedir ki, kafir yalnız Allah'ı inkar edendir. Bu büyük bir hatadır. Peygamberlerin gönderilme sebebi oydu ki, Allah Muhammed sallallahu aleyhi ve sellem'i ona göre göndermiştir ki, həmin gövüm Allah ile yanaşı Allah'tan gayrisine ibadet edirdi. Həmin gövüm həm Allaha dua edirdi, həm ölülərə, qəbirlərə dua edirdi. Qəbirlərdən, ölülərdən kömək istəyirdi. Həm Allaha qurban kəsirdi, həm qəbirlərə qurban kəsirdi. Həm Allahın əmr etdiklərini yerinə yetirirdilər, həm özlərindən qanunlar uydurub o qanunlara hökm edirdilər. İnsanları o qanunlarla idarə edirdilər. Və Allah Azze və Celle Rasullarını buna görə göndərdi ki, bütün bu sayılanların, ibadətlərin hamısını yalnız özünə yönətsin. Yalnız Allah'a yönətsinlər. فَاِنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مِنَ اللّٰهِ اَهَدَ Şübhəsiz ki, bütün məscidlər Allah'a aittir. Elə isə Allah ilə yanaşı başqasına dua etmə, başqasını çağırma. Peyğəmbərlərin göndərilmə məqsədi buydu. İbadətləri yalnız Allah'a yönətmək. Peygamberler onun için gelmemişti ki insanlar ibadet etsinler. İnsanlar onsuz da ibadet edirdiler. Peygamberler onun için gelmemişti ki insanlar Allah'ı kabul etsinler. İnsanlar Allah'ı kabul edirdiler. Peygamberlerin geldiği gövümler, tayfalar Allah'ın varlığını tesdik edirdiler. Allah ayetlerle bunu ispat edir. Ki sen onlardan sorursan göğüleri, yeri, onların arasındakilerin yarattı kimdir? Seyegulüne lillah mütlak diyecekler ki Allah'tır. Demek ki peygamberlerin gelme məqsədi həmin ibadetleri, insanların etdiyi ibadetleri yalnız Allah'a yönetmektir. Bunun için gelirler. Ve bugün de namaz kılsa da, insanlar namaz kılsa da, oruç tutsa da, özlerini İslam'a nispet etse de, eğer bu etdikleri ibadetleri sırf Allah'a yönetmedikleri müddetçe, sırf Allah'a ibadet etmedikleri, Allah'tan geri ibadet olunan bütün ne varsa, ister bu ölü olsun, ister qəbir olsun, bir büt olsun, ağac olsun, ne olur olsun, bütün bunları rədd etmədən Allah'a yönetmədiyi müddətcə, Allah'tan gerisinin hökümlərini rədd edib, yalnız Allah'ın hökümlərinə, Allah'ın qanunlarına yönəlmədiyi müddətcə, bu etdiklərinin heç bir faydası yoxdur. Ulaikə həbdədə əmələhum və finlər hum halidun. Onlar bütün əməlləri puça çıxmış nəsələrdir ki, onların gedəcəyi yerdə odur. Ki, Allah Əzə və Cəllənin qulları yaratmaqdakı, rəsullar göndərməkdəki, peyğəmbərlər göndərməkdəki, kitablar nazil etməkdəki məqsədi budur. Sübhənəkə Allahümə və bihəmdik, əşhədu və la ilahə illə əntə, əstəqfuruka və atubu ilə.